Selam. Hoş gördük. Her bir İtvinleri ve bizi izleyen müəllimləri İtvinning Azərbaycan komandası adından salamlayıram. Artıq hər birinizə də məlumdur ki, biz həftənin şənbə günləri saat 5-də İtvinning platformasında olan yeni funksionallıqlarla bağlı webinarlar təşkil edirik. Webinara keçid etməkdən əvvəl artıq hamımızın da bir həftəyə yaxındır izlədiyimiz mövzu ilə bağlı danışmaq istəyərdim. Əslində Türkiyədə baş verən hadisələr, orada baş verən təbii fəlakət və ondan zərər çəkən Türk qardaşlarımıza, həmkarlarımıza istəyərdim. İtvinning Azərbaycan komandası adından onların yaxınları rəhmətə gedibsə, Allahdan rəhmət diləyirəm. Yaralananlar, əziyyət çəkənlər varsa, onlara tezliklə şəfa tapmalarını diləyirəm. Bu çox böyük bir fəlakətdir və heç kəsin ağlına gəlməyən, heç kimin təsəvvür edə bilməyəcəyi yəni hisslər yaradır insanda. Bu çox acınacaqlıdır və biz ümid edirik ki, tezliklə bu fəlakətin yaratdığı fəsadlar aradan qaldırılacaq və hər kəs öz normal həyatına geri dönə biləcək. Çünki bizim də İtvinning layihəsi çərçivəsində işlədiyimiz, həmkarlıq etdiyimiz, tanıdığımız müəllimlər, yəni böyük bir İtvinning müəllim ordusu var ki, onların da yəni yaxınlarının ailəsində baş verən hadisələri izləmək bizə də çox ağır gəlir. Yəni həqiqətən də bunu izləmək çox çətindir. İstəyərdim indi mövzumuza keçid edək. Bizim artıq posterdan və elandan da məlum olduğu kimi webinarımızın mövzusu internet təhlükəsizliyinə həsr olunub. Nəyə görə bu mövzu? Çünki ötən həftə 7 fevral tarixində bilirsiniz ki, beynəlxalq internetdən qorunmaq deyək. Yəni internet təhlükəsizliyini necə təmin edə bilərik? Bu mövzu bütün dünya üzrə qeyd olunur və bunun İtvinning layihəsində necə yerinə getirildiyi, layihə çərçivəsində hansı işlərin aparıldığı, yəni bu nəzarətin necə aparıldığına dair bugünkü webinarımız məhz ona həsr olunub. Bilirsiniz ki, İtvinning platforması virtual bir platformadır. Buradakı müəllim və şagirdlərin işləri internet üzərindən qarşılanır. Əməkdaşlıq məhz şəbəkə şəklində təşkil olunur. Və bu bizim bugünkü webinarımızın mövzusunu iki İtvinner müəllimimiz İlahə Quliyeva və Könül Mirzəyeva bu barədə bizə məlumat verəcək. Əvvəlcə mövzuya keçid etməzdən əvvəl istəyərdim ki, biz müəllimlərimizi tanıyaq. İlahə xanım, xoş gördük. Hoş gördük Natavan xanım. Qoşulan hər bir kəsi salamlayıram. Özüm haqqında bunu deyə bilərəm ki, mən Bakı şəhəri Sabunçu rayonu 71 nömrəli tam məktəbin xarici dil müəllimiyəm. Eyni zamanda xaricdə mübadilə proqramı keçmiş bir Fulbrightram və eyni zamanda da böyük fəxrlə deyə bilərəm ki, 4 ilə yaxındır ki, İtvinirəm. Həm də İtvinning təhsil portalının koçuyam. Qədər. Koç qeyd elədiniz. Mən istəyərdim siz bizə bu barədə məlumat verərdiniz. Qısaca ki, koç kimdir? İtvinningdə koçlara necə ehtiyac yaranır? Tam səmimi deyim ki, Natavan xanım, çox təsadüfi bir halda İtvinning rəsmi saytında gəzinərkən bir elan gördüm və bu elan mənim marağımı kəsb etdi. Həm ingilis dilində olduğu üçün çox maraq kəsb etdi mənə. Və daxil olarkən gördüm ki, İtvinning həftəsi keçiriləcək və bu İtvinning həftəsində seçilən koçlar yeni qoşulmuş İtvinnerlara yardım etməli olacaq. Ən maraqlısı orası idi ki, komanda millətlərdən olacaq və hər bir İtvinner koça iki müdavim veriləcək. Mənim müdavimlərim Makedoniyadan və Rumıniyadan idilər. Yunanistandan da olanım var idi, amma onunla əlaqə qura bilmədim. İki müdavimlə mən həmin o İtvinning həftəsi günündə koçluq etdim.
Sonradan da teşekkür ederim eTwinning layihəsinə ki, eTwinning portalı mənə həmin o koçluğumu taşımağa mənə imkan verdi və böyük fəxrdən də koç adını daşıyıram. Teşekkür ederim. Çox sağ olun İlahə xanım, sizi tanımaq xoş oldu. Digər bizim müəllimimiz Könül Mirzəyeva. Buyurun, salam, xoş gördük Könül xanım. Salam Natlıman xanım, salam məni görən, izləyən əziz etvinlerlər. Mən Könül Mirzəyeva, Sumqayıt şəhər 39 nömrəli orta məktəbin informatika müəlliməsiyəm. Keçən il mentor seçilmişdim, artıq bu ildə yeni mentor seçimlərinə qatılmışam. Və eTwinning-də artıq 2019-cu ildən eTwinning-dəyəm. Və hal-hazırdakı mövzu sırf ixtisasıma uyğun olduğuna görə özümü şanslı hesab edirəm. Və sizlərə təşəkkür edirəm Natıl xanım bu dəvətə görə. Çox sağ olun. Könül xanım, əslində bu mövzu ilə bağlı siz canlı görüşdə iştirak etmişsiniz. Yəni mentor kimdir, səfir kimdir? Bizim belə bir webinarımız olmuşdu, görüşümüz olmuşdu. Mən istəyərdim qısaca da olsa bir xatırlatma edərdi Könül xanım ki, eTwinning mentoru kimdir? O eTwinning-də hansı vəzifələri icra edir? eTwinning mentoru kimdir? Mentorlar müəllimlərin, xüsusilə də yeni qatılan eTwinnerlərin ən yaxın dostlarıdır, ən yaxın yoldaşlarıdır. Onların məsləhət yeridir, güvən yeridir. Mentorlar kimlərdir? Əgər sən mentor seçilmisənsə, demək sənə güvəniblər, sənə etibar ediblər. Sən bu güvəni doğrultmalısan. Və bütün müəllimlərlə hansı formada münasibət qurmalısan? Çox səmimi və mehriban bir münasibət qurmalısan və lazım gələrsə onlara hər yöndən dəstək olmalısan. Çox sağ olun Könül xanım, təşəkkür edirəm sizə. Mentor və səfir müraciəti artıq başa çatıb. Bilirsiniz ki, keçən həftə, əslində bu həftənin əvvəlində 7 fevralda biz artıq sorğunu bağladıq. Yəqin ki, nəticələri yaxın həftələrdə, yaxın günlərdə məlum olacaq. Ümid edirəm ki, hər bir layiqli namizəd burada öz seçimini, yəni düzgün seçilərək eTwinning layihəsində öz fəaliyyətini davam etdirə biləcəkdir. İstəyərdim indi bu məqamda biz mövzuya keçid edək. İnternet təhlükəsizliyi nədir və eTwinning layihələrində bu necə qorunur? Mən sözü xanımlara verirəm. Buyurun xanımlar. Əgər təqdimat zamanı bizi izləyənlərə müraciət etmək istəyirəm. Təqdimat zamanı sizdə sual yaranarsa, sual-cavab bölməsində suallarınızı qeyd edərsiniz. Təqdimat bitəndən sonra mən təqdimatçılara sualları ünvanlayacağım. Yəni cavablandırmaq üçün onlar suallara cavab verəcəklər. Buyurun xanımlar, uğurlar sizə. Təşəkkür edirik. Təşəkkür edirik. İlahə müəllimə, başlayaq mı? Başlayaq. Hər birinizi xoş gördük. Yenidən hər bir kəsi salamlayıram. Bugünkü mövzumuz internet təhlükəsizliyi ilə bağlıdır. İlk öncə bir suala cavab verməyə çalışaq. Bizim üçün internet təhlükəsizliyi nədir? Son zamanlar yüksək texnologiyaların inkişafı zamanı bizim hər birimiz, kiçikdən böyüyə hər bir kəs bütün tədbiqlərdən, internetə çıxışdan çox fəal şəkildə istifadə edirik. Və uşaqlar əslində bu internetdən istifadə zamanı həm çox yaxşı tərəfini, müsbət tərəfini, həm də negativ tərəflərlə qarşılaşa bilər. İnternetdən istifadə uşaqlara informasiya çıxış, ifadə azadlığı, ictimai müzakirələrdə çox fəal iştirak etmək hüququ qazanır. Amma digər internetə bağlanmaq və portallarda çox fəal olmaq onları çox böyük bir təhlükəsiz təhlükə ilə qarşılayır. Hər kəs bu təhlükəni anlayır mı? Bax, sual budur. Əlbəttə ki anlayır. Ümumiyyətlə, bugünün çarəsi sabahın problemi ola bilər. Göründüyü kimi, yəni bəzən biz bugünlər bunu bir problem kimi görürük, bir problemin həlli kimi görürük, amma bu heç də problemin həlli olmaya bilər. Uşaqlar öz psixoloji inkişafında bir-birindən ciddi şəkildə fərqlənən bəlli mərhələlərdən keçirlər. Bu həm də onların internetdə işləməsində özünü göstərir. Biz interneti müəyyən qaynaqlarla üzləşirik. Yəni, bu qaynaqlar hansılardır? İlk başda biz nə edək? Həmin o qaynaqların güvənli olduğunu yoxlayaq. Həmin qaynaqlar güvənlidirmi? Və həmin o qaynaqların
Biz güvenli olduğunu yoxlamaq üçün 3 inandığımız, güvendiğimiz kaynağa müraciət edirik. Sonra həmin o saytlardan, web səhifələrin əlaqə məlumatları var mı? Həmin o səhifələrin vaxtı-vaxtında güncəllənmə var mı? Həmin səhifələrdə paylaşımların tarixlərinə baxırıq. Sonra onlardakı uzantılara diqqət yetiririk. Müəyyən orada edu, gov, org, com kimi saytları, yəni uzantıların olmasına fikir veririk. Və internet. İnternet övladımızı internetdən deyil, onun vermiş olduğu zərərlərdən qoruyaq. Yəni internetdən qorxmaq lazım deyil, lakin real həyatda olduğu kimi internetdə də müəyyən təhlükələr olmuş ola bilər. Bundan əlavə, uşaqların internetin təmin olması üçün valideynlər qədər biz böyüklərin də valideynlər kimi, böyüklər kimi uşaqlar da məsuliyyət daşıyırlar. Yəni, bunların da çox böyük məsuliyyət daşıyırlar. Uşaqlar internetin təhlükəsinin mövzusunda həm müəllimlərindən, həm valideynlərindən, həm də uşaqların özlərin düzgün istiqamətlənməlidir. Yəni, bu mövzuda doğru istiqamətlənmək lazımdır. İlahə xanım, bilirsiniz nə düşünürəm? Düşünürəm ki, biz bəzən internetdə müəyyən resurslara müraciət edirik. Bir etminer olaraq resurslardan da istifadə edirik. Amma bu resurslardan istifadə etdikdən sonra bizim özümüz haqqında müəyyən həmin o paylaşımlarda müəyyən rəylər olur, yəni müəyyən informasiya qalır. Yəni biz hər cür fəaliyyətlərdə, mətndə, səsdə, şəkil bu kimi fəaliyyətlərdə elektron məlumat bazalarına paylaşdıqda rəydə, sorğularda, üzərinə kliklədikdə sonsuza qədər həkk olunmuş iz qalır. Biz buna dərslikdə, informatikada biz buna dərslikdə rəqəmsal ayaq izi deyirik. Yəni, bu rəqəmsal bir ayaq izidir. Bu izlər gələcəkdə də görünə və onların çətin vəziyyətə qoya bilər yəni. Və insanlar bəzən olur ki, biz düşünürük ki, onları silirik, lakin bu heç də tam silinmiş sayılmır. Kemxan, bir əlavəm var. Buyur, buyur. Global dildə buna footprint deyirlər, safe footprint. Aha. İstənilən paylaşımın, istər şəkil, istər video, istər hər hansı bir şəxsin profili olursa olsun, siz dediyiniz kimi 3 mənbədən yoxlanaraq onun geri dönüşümünə, yəni harda, nə vaxt daxil olduğunu tarix olaraq da izləyib tapmaqlar və bununla da fake xəbərləri, fake profilləri çox aşkar şəkildə tapmaq olar. Və müasir dövrümüzdə valideynlərə müraciətimdir və müəllimlərə müraciətimdir. Yetərincə tətbiqlər var ki, onlayn tətbiqlər və ya Android tətbiqlər var ki, onlarla şagirdləri izləmək olar və ya bir valideyn olaraq şagirdin və ya hansı saytlara daxil olduğunu. Bu, bizə həm imkan verir ki, onların daxil olduğu saytlardan onları qoruyaq. Həm də catfishing deyilən, kiberbullying deyilən qorxunç təhlükədən qoruya bilək. Bəli, bəli. Sosial şəbəkələrdə və yaxud da hər hansı bir söhbət otaqlarında uşaqlar özləri haqqında bəzən fərdi məlumatlar paylaşırlar. Çox təəssüflər olsun ki, belədir. Həmçinin sizin dediyiniz kimi o zərərli məzmunları filtrləmək olur, İlahi xanım. Filtrləyirik və təhlükəli saytlara daxil olmanın qarşısını alırıq. Əziz bizi izləyənlər, İlahi xanımın bizə bir video göndərib, həmin o videoya baxmaq istəyirik. Baxaq bir yerdə. Videonun məzmunu necədir? Demək, yoldan keçən insanlardır, onları dəvət edirlər. Onları dəvət edirlər ki, biz bir televizyo proqramı çəkirik, bir çəkilişdir. Bu çəkilişdə siz iştirak edirsiniz və sizin keçmişdə gördüyünüz işlər haqqında, sizin haqqında keçmiş məlumatlar və hal-hazırda sizin haqqınızda sizin beyninizdən keçən məlumatları biz sizə məlumat veririk, deyirik. Yəni, həmin o David adlanan adam özünü bir medium elan edir və deyir ki, mən bunu sizə deyəcəm. Və insanlar da bu verilişdə iştirak edirlər, gəlin görək necə olacaq. Dəvət eləyir insanları, yoldan keçən insanlardır. Onların keçmişi haqqında məlumat verir.
Denemoto, Urania. Pazzaro. Zenit. Oui, oui, bien. Captain Linden. Julie de... Where's my space here? Maison rouge, balcon... Blanc. Yeah. Doğrudan da bu inanılmazdı. Hatta çok tehlikeli ki hemen adamın bank hesaplarının nömrəsini de deyir. Bank olan borcunu da deyir. Yoxam, ne ki borcunu? Hatta son xərclədiyi məbləğə qədər. Öngörücülüyüm. Vorige maand 300 euro aan kleding gespendeerd. 8 5 İlahi Mehmet, fikir verirsiniz kankaya rəqəmlər deyil. Ve karşı taraf çok inanılıcı derecede bak. Heç birisinin ilahına gelmiş, bu şübhəli olabilir. Bəli. Ve bu da realı. Arka planda büyük bir komanda işi var ve onlar həmin insanların sosial şəbəkədə ödər haqqında paylaşdığı məlumatlardan istifadə edib. Demek olar ki bizim bütün hayatımız internetten. Çok meraklıdır ki sonunda böyle bir poster verilmişti ekranda. Sizin paylaştığınız bütün məlumatlar, portalda verilen bütün şəxsi məlumatlarınız aslında sizin əksinize işleyebilir. Bəli, doğrudan belədir. Ve təsəvvür eləyək ki, bunlardan biri benim başıma gəlib. Doğrudan bu çok təəccüb, yəni benim için... Dəhşət olar. İlahi Məlumə, bilirsiniz bu nəyə bənziyər? Bu bənziyər, deyim nəyə? Elə bir ki, mən öz evimin qapısını açıq qoymuşam. Kimin canı nə vaxt istəyir, mənim evimə daxil olur. Bu, buna bənziyir bir növ. Əslində, biz biraz doğrudan da ön düşüncəli olmalıyıq. Heç bir kart və ya şəxsi məlumatlar və ya ailə ilə bağlı heç bir məlumatlar sosial şəbəkələrdə dərc olunmamalıdır. Çünki biz bəzən düşünürük ki, dərc etdiyimiz bütün məlumatlar silinir və yoxa çıxır, amma əslində onlar datada, yəni bazada qalır. Heç bir məlumat əslində yükləndiyi zamandan sonra heç vaxt silinmir. Bəli. Və etmining. Gələk etmining-ə. Ümumiyyətlə, biz etminerlər, etmining müəllimləri təbii ki, internetdə mütəmadi olaraq istifadə edirik. Mütəmadi olaraq biz internetdə oluruq. Və internetdə müxtəlif mədəniyyəti olan mədəniyyətlə əlaqə saxlayırıq, onların tədbirlərində iştirak edirik, onların layihələrində iştirak edirik, qruplarda, şəbəkə fəaliyyətlərində həm onlayn formada, həm də yerində olur. Və bu zaman biz bu iştirak zamanı müəyyən həssaslığa da nümayiş etdiririk. Yəni etmining elə bir cəmiyyət demək olar ki, burada təhlükəsiz, təcavüzdən azad bir məkana çevirmək məqsədilə bir-birinə qarşı anlayışı, empatiyanı və şəffaflığı gücləndirir. Azadlıq, demokratiya, insan ləyaqəti, bərabərlik, qanunun aliliyi, insan hüquqları, bütün bunların hamısı təbii ki, etminingdə var. Biz bunu, İlahi xanım, bəlkə biz buna uyğun bir etmininqdə bir kodeks var, ona müraciət edək. Nə fikirləşirsiniz? Çox olar. Çünki bizim yeni qoşulan etvinirlərin etvininqdə hansı qanunlara malik olduğu haqqında bir məlumatı yoxdur və tez-tez də biz mentor və ambassadorlara, yəni səfirlərimizə və eləcə də koçlarımıza sual yönəldirlər ki, nə üçün mənim layihəm keyfiyyət nişanı almadı? Nə üçün mənim layihəm müsbət qarşılanmadı və əslində bütün itvinyerlərin müraciət eləyəcəyi müəyyən etiket qaydaları var. Əlbəttə ki, demək bizim əziz itvinyerlərimiz, demək bizim portalda, bizim profildə, aşağıda, biraz da aşağı düşürük, biraz da aşağı, aşağıda davranış kodeksi deyilən bir hissə var. Biz onu tıklayırıq və buradan keçid eləyirik. Belə bir səhifəyə. Bu səhifədə davranış kodeksində belə bir səhifə var. Həmin səhifəyə keçid etdikdən sonra etvinik davranış kodeksi deyilən burada artıq daha ətraflı bir məlumatlar var ki, biz buradan
həmin məlumatları daha yaxından, daha geniş, daha ətraflı öyrənib məlumatlana bilərik. Təbii ki, biz bunun haqqında sizə məlumat verəcəyik, amma gəlin sizə qaynağı da göstərək. Axı, biz bunun qaynağı da bilməliyik. Elə deyim, İlahi xanım? Düz deyirsiniz, düz buyurursunuz. Əslində, mənim düşüncəmcə, bir insan kiminləsə münasibət bəsləyəndə və ya qarşı belə deyim də, tet-tet görüşü zamanı hansı etiket normalarına riayət edirsə, eyni ilə də işlədiyi layihələrdə partnyorlarla və həmin o layihəyə daxil etdiyi şagirdlərə qarşı da eyni etiket qaydalarına riayət etməlidir. Və bu kodeksin hər bir bəndində etvinyerlərin layihə zamanı hansı qaydalara riayət etməsi haqqında çox geniş bir məlumat var. İlahi müəllimə, bilirsiniz, burada ən çox diqqətimi nə çəkdi? Burada belə bir cümlə var. Deyir, əgər kimsə davranış kodeksinə əməl etmirsə, nə baş verir? Bu davranış kodeksinə daxil edilmiş qaydalara əməl edilməməsi onun şərtlərinin pozulması deməkdir. Yəni, etvinerlər tərəfindən yüklənmiş hər hansı bir dərcin və yaxud da ki, materialın istənilən vaxt əvvəlcədən xəbərdarlıq edilmədən müvəqqəti və ya daimi silinməsi ilə nəticələnə bilər. Yəni, sən bu qaydalara uyğun olmayan bir paylaşım edirsənsə, təbii ki, bu sən bunu nə edirsən? Silməlisən və bu qaydaların kodeksinə əməl etmirsən və bu silinəcək. Və burada çox da bir başqa bir bölmə var. Deyir, davranış kodeksinə əməl etməyən istifadəçilər də etvinningdə müvəqqəti olaraq və ya daimi olaraq qadağan edilə bilərlər. Yəni bu doğrudan da çox ciddi bir məsələdir. Əziz bizim etvinner dostlarımız. İlahi xanım, istəyirsiniz biz yenidən qayıdaq öz qaldığımız yerdən təqdimatımıza və keçdik. Aha, bir sualımız var. Buyurun, çox şiddətli. Əslində bu sual üzərində doğrudan da düşünmək gərək. Biz hər hansı bir kodeksin pozulması zamanı, yəni belə bir hal olduqda, həm tədris prosesində, həm də azad və müstəqil saatlarda internet qarşısında vaxt keçirən uşaqlarımız ondan internetdən, yəni necə istifadə etməlidirlər? E-training layihəsində hansı qanunları bilməlidir? Yəni bizim hansı e-training layihələrində işləmə qaydalarımız var? Bu haqda düşünmək lazımdır. Və mən bir buradan duyarmak istəyirəm, yəni bir şüar bildirmək istəyirəm. Kimsə layihələr içərisində hər hansı bir portal elə deyim də, istifadəçisindən özünə qarşı hər hansı bir nalayiq bir yazı və ya dini, siyasi bir yazı ilə qarşılaşarsa və bu kodekslərin pozulmasının hər hansı biri ilə qarşılaşarsa, o zaman dərhal mesaj formasında dəstək xidmətinə, səfirlərimizə, biz koç və mentorlara mesaj vasitəsilə müraciət edə bilər. İlahi xanım, bir də bir məsələ vardı ki, şagirdlərin qeydiyyatı ilə bağlıdır. Yəni, xatırlayırsınız, biz qeydiyyatı biz etvinirlər şagirdlə qeydiyyat eləyəndə onların hansı formada qeydiyyat eləyirik, İlahi xanım? Heç biz vaxt onların üzü göstərilməməlidir və onların şifrələri çox gizli şəkildə qurulur. Mən şəxsi təcrübəmdən deyim, layihələrim zamanı layihəyə daxil etdiyim şagirdlərin yalnız soyadlarını, adları ilə deyil, sadəcə soyadlarını məktəb nömrəsi ilə birlikdə və ya öz adımın üzərində müəyyən bir kodekslə, bir rəqəmlərlə qeydiyyat aparıram və əlbəttə ki, sonra onlara onların link formasında verirəm, amma heç vaxt şagirdlərin tam adı, soyadını bilirsiniz, İlahi xanım, məndə necədir? Mən şagirdlərin nə adını verirəm, nə soyadını verirəm. Onlara xüsusi bir nicknamelər qoyuram. A, Z, E qoyuram böyük hərflərlə və yanında nömrələri olur. 1, AZ1, AZ2. Yəni, mənim şagirdlərim bu formada qeydiyyatda keçirdirəm. Bir də şagirdlərin profil rəsimləri. Profil rəsimlərini biz şagirdlərin profil rəsimi qoymuruq. Ümumiyyətlə, bu profil rəsimlərinin yerinə biz nələrdən istifadə edirik? Avatarlardan istifadə edirik. Bəli, şagirdlərə tövsiyə edirik ki, onlar avatardan istifadə eləsinlər. Bu avatarları şagirdlərlə bir yerdə onların hazırlanmasına onlara kömək edirik. Bəzən olur ki, mən şəxsi təcrübəmdən deyim, mənim şagirdlərimlə birlikdə bir dərsdə biz hər hansı bir webkar alətində şagirdlər, hər şagird öz avatarını hazırlayır. Təbii ki, mən də öz avatarımı hazırlayıram. Baxıram, bəzən şagird var,
öz avatarını çox qəribə bir formada hazırlayır. Ümumiyyətlə, heç özünə də oxşamır. Yəni. Və bilirsiniz, bu həddindən artıq çox həm əyləncəlidir, həm də şagird özünü necə təxəyyülündə, öz xəyalında özünü necə görürsə, həmin formada özünə avatar hazırlayır. Və həmin avatarı biz şagirdə tövsiyə edirik ki, öz portalında, profilində, profil rəsmi olaraq istifadə edə bilər. Və keçirik növbətiyə. E-training-də təhlükəsizlik qaydaları. E-training təhlükəsizlik qaydaları deyəndə, biz ümumiyyətlə e-training-də kommersiya məqsədi ilə istifadə olunan nəzərə tutulmuyor. Ümumiyyətlə, e-training-lər, biz e-training-dən kommersiya məqsədi istifadə edə bilmərik. Platformadan kommersiya məqsədi üçün istifadə etmək qəti qadağandır. İlahi xanım, bu bilirsiniz nəyə bənzəyir? Fərz eləyək ki, mən layihədəyəm. Mənim layihəmin mövzusu elə bir mövzudur ki, mən həm də bir kitab müəllifiyəm və mən öz müəllif olduğum kitabın mövzusu bu layihənin mövzusu ilə üst-üstə düşür və mən nəyə edirəm? Öz kitabımı layihə ortaqlarıma bir növ satıram. Bu olur kommersiya xarakteri. Bu olmaz axı. Olmaz belə bir şey. E-training-də kommersiya məqsədi ilə istifadə etmək nəzərə tutulmayıb. Platformadan kommersiya məqsədi üçün istifadə etmək qəti qadağandır. Bu məqsədi daşıyan hər hansı bir tədbir, təşəbbüs, qrup və ya profil eləcə də platformanın özünə giriş qətiyyən qadağan edilir. Bir də heç kim birbaşa təhdidlə, zorakılıqla və ya təhqirlə e-training portalında təhqir olması qətiyyən qəbul edilməz. Yəni, əgər sizlərdən kimsə kiberbullinglə qurbanı olarsa və ya e-training məkanlarında hər hansı bir fərz eləyək ki, hər hansı bir necə deyim sizə, e-training məkanı hər hansı bir ictimai özəl istifadə edərkən kimsə sizi hədələyirsə, lütfən bu barədə bu haqqında mesaj vasitəsilə dəstək xidmətinizə bildirmək lazımdır. Nəzərə almaq lazımdır ki, platformanın digər üzvlərini də təhqir edən və ya tənqid edən hər kəs e-training-dən həmişəlik uzaqlaşdırılacaq. İlahə xanım, bilirsiniz, mən bu yerdə nə xatırladım? Mən keçən il idi, səhv eləmirəmsə, harcı bir iki il olar. Yox, keçən idi. Mənim Fidan xanımla görüşüm vardı və o mənə müsahibədə belə bir sual vermişdi. Mənə sual vermişdi. Dedi, təsəvvür elə ki, sən elə bir tədbirdəsən ki, bir beynəlxalq tədbirdəsən və həmin o tədbirdə bizim üzdən İraq qonşularımız da var və onlar bu tədbirdə sənə ünvanlanan və yaxud da sənin vətənivə, dinivə, millətivə, sənin ölkəvə ünvanlanan nəsə negativ bir mesaj verilir. Sən onda nə edərsən? Görürsünüz, maraqlı sual deyilmi? Ümumiyyətlə, bu kimi hallarda çalışmaq lazımdır ki, heç kimin oyununa gəlməyəsən. Bu, sabotaj xarakterli bir davranışdır. Yəni, e-training-in təhlükəsizlik qaydaları, e-training qaydalarında var ki, sən bu barədə nə etməlisən? Dəstək xidmətimə məlumat ver. Təbii ki, o sənə qarşı nə edir? O sənə qarşı təhqir, tənqid edir. Və bu barədə məlumat ver, özün heç bir qabaqlayıcı tədbir görüb, heç bir hərəkət etmə. Yalnız bu barədə özünə olmuş bu tənqidi, təhqiri dəstək xidmətinə məlumat ver. Mənim buyur, sadəcə İlahə. Bir əlavəm olacaq, köməmə. Buyur. Ümumiyyətlə, mən çox xarici konferanslarda iştirak etdiyim üçün şəxsi təcrübəmə müraciət edəcəm. Konferansların birində BLT Cənubi Qafqaz bir məkanında bir konferansımız vardı. O zaman bizə üzdən İraq qonşularımız bu cür sabotaj tipli şeylərdən çox belə deyim əsəbləri qaldıracaq bir hərəkətlər edirdilər. O zaman mən sadəcə bir şey düşündüm. Biz xaricdə dövlət təmsilçisiyik. Eləcə də e-training daxilində biz Avropa platformasında Azərbaycanımızı təmsil Təhsil portalında biz adımıza layiq, siyasətimizə layiq özümüzü göstərməliyik və bu cür sabotaj formalı işlərin təhsil portalında yeri yoxdur. Ona görə də kodeksin bir bəndində deyilir ki, heç kəsin siyasi və ya heç kəsin dini baxışını, eləcə də belə deyim, irqi baxışını ümumiyyətlə burada müzakirəyə qaldırmaq olmaz. Əgər bu təhsil portalıdırsa, layihələrin hamısı təhsil yönümlü olmalıdır.
Və mən üçüncü bəndə keçmək istəyirəm. Platforma işlərində və yüklədiyimiz hər hansı bir məzmun daxilində, layihələr içərisində, şəkillər, sənədlər, videoları biz yüklədiyimiz zaman müəllif hüquqlarına çox ciddi şəkildə riayət etməliyik. Yadımdadır ki, mənim ilk layihələrimdən birində özümün yaratdığım Kids Are Seeds adlı bir layihəm var idi. O layihədə mənim bir video hazırlamağım gərəkirdi. Videoların üzərində mütləq şəkildə qoyulacaq musiqinin belə və ya hər hansı bir sitatın belə plagiarizmə qarşı qorunma texnikası var və biz bunu mütləq qorumalıyıq. Mahnının paylaşılmaq üçün müəllif hüququ olmalıdır və eləcə də hər hansı bir sitatın dırnaq içərisində müəllifin mənbəsi götürülən yeri işarə edilməklə göstərilməlidir. Bu sadəcə kodeks daxilində deyil, nəşriyyat formalarında da qəbul ediləcək bir etiket qanunudur. Doğrudurmu, Könül xanım? Əlbəttə ki, bu hadisə mənim də başıma gəlmişdi. Mən yeni e-twinner olduğum dönəmlərdə mən də bir sosial şəbəkədə bir paylaşım edirdim. YouTube-da bir öz şagirdlərim üçün paylaşım edirdim. Orada musiqidən istifadə eləmişdim. Orada bir telif haqqı yedim. Sonradan mən həmin o musiqinin müəllifini həmin o videonun altında ona istinadən qeyd elədim. Ondan sonra o yayımı mənə icazə verdilər. Bir də bəzən olur ki, biz etvinerlər biz sosial şəbəkədə şəxsi profillərimizdən bizim platformada, etvinerdəki platformadakı profillərimizin paylaşımların bəzən biz onları eyni bir paylaşım hesab edirik. Yəni bəzən olur ki, orada necə rahat, sərbəst paylaşımlar ediriksə, bu formada da paylaşım edir. Bu doğru deyil. Çünki sənin şəxsi, subyektiv fikrin heç də platformada yəni platformada sən onu edə bilməzsən. Bu nizam-intizam, yəni bu qaydaları, bu kodeksləri, bu təhlükəsiz qaydalarını orada gözləməlisən. Biz təbii ki, Azərbaycan etvinləri olaraq qonşuluq siyasətinə çox önəm veririk və beləliklə keçirik bizim dördüncü qaydamıza. Biz etvinlər özümüzü başqası kimi təqdim etməməliyik. Yəni başqalarını aldatmaq, çaşdırmaq, özünü başqa birisi kimi qələmə vermək məqsədi daşımamalıdır. Aid olmadığın təşkilatın qrupu kimi təqdim etməməlisən. İlahə müəllimə, eləmi? Elədir, düzdür. Və bundan əlavə də şagirdlərlə bağlı olan təhlükəsizliyə e-twinning portalı çox ciddi şəkildə yanaşır. Ona görə də şagirdlərin şəkillərinin paylanması, yəni üz cizgilərinin görsənməsi qəti qadağandır. TwinSpace-də, qruplarda və yaxud layihə içərisində olan müəyyən işlərdə və ya e-twinning profilimizdə şagirdlərin üz cizgiləri aydın görsənən şəkildə onların şəkillərini paylaşmaq olmaz. Yalnız valideynlərinin icazəsi olduğu zaman, yəni valideyn tərəfindən rəsmi olaraq kağızlar üzərində icazə verildiyi zaman bunu etmək olar. Amma genəldə biz bunu belə etmirik. Biz sadəcə şagirdlərin üzərini ya solğunlaşdırırıq və ya şagirdlərin avatarlarından, özlərinin də əyləncəli şəkildə qurduğu avatarlardan onları tanıtmaq üçün istifadə edirik. Bəli, doğrudan da elədir. Bir də ki, biz etvinlər bir-birimizin haqqında məlumatı digərlərinə ötürə bilmərik. Yəni, bu şəxsi və həssas məzmunlu məlumatlar olmuş ola bilər. Bu həmçinin bir başqasının şəxsi hesabları ola bilər. Bu həmçinin başqasına aid olan şəxsi videolar, görüntülər ola bilər. Yəni, biz bunu bir başqasına, onun icazəsi olmadan biz onu bir başqasına ötürə bilmərik. Və sonunda İlahə müəllimə, sən bilirəm ki, bunu sevirsən. Bunu sən təqdim elə. Çox sevirəm. Çox sevirəm. İnternet üzərində çox məşhur bir internetoloq, Gary Kovacs'ın bir sitatı var ki, məxfilik və təhlükəsizlik bir seçim deyil. Yəni, bu bizdən asılı bir şey deyil. O təkcə internet istifadəsində deyil, görülən bütün işlərdə özünü göstərməlidir. Yəni, hansı sahədə oluruqsa olsun, istər təhsildə, istər iqtisadiyyatda, hansı yerdə oluruqsa olaq, biz gördüyümüz bütün işlərdə təhlükəsizliyimizi öncəyə qoymalıyıq. Doğrudan belədir. Bizim təhlükəsizliklə əlaqəli olan problemlərimiz olarsa, trenerlara bir məsləhətimiz var, Könül xanımla. Bizim e-twinning səhifəmiz var.
Və eTwinning-lə əlaqə saxlamaq üçün yetərincə linklərimiz var. Biz bunları da sizlə paylaşmaq istəyirik. İlk öncəsini Könül xanım buyursun, təqdim etsin. Ümumiyyətlə, eTwinning-də Azərbaycanda, eTwinning Azərbaycanda baş verən bütün məlumatları biz, buyurun, buradan təqdim edək. Bu xəbərlər, məlumatlar, hər biri biz buradan, buyurun, baxın və buradan biz bütün məlumatları buradan ala bilirik. Burada çox gözəl rəsimlər də var bu arada. Paylaşımlardır. Baxın, çox gözəl paylaşımlardır. Həm Azərbaycan dilində, həm ingilis dilindədir. Və növbəti, növbəti bizim Facebook qrupumuz növbəti, var ki. Bəli, bizim çox gözəl Facebook qrupumuz var. Hətta iki qrupumuz var. Bir rəsmi Facebook Azərbaycan eTwinning səhifəmizdir. Bəli, və bəli. Digər qrupumuz da eTwinning Azərbaycan müəllimləri qrupumuzdur. İstənilən layihə tanıtımı, istənilən yeniliklər haqqında səfirlərimiz bizi mütəmadi olaraq məlumatlandırır və biz bütün yeniliklərdən oradan xəbərdar oluruq. Doğrudandır. Mən bu arada bütün səfirlərimizə təşəkkür etmək istəyirəm. Çünki mən fəaliyyətim müddətində bu 4 il ərzində istənilən sualıma bütün səfirlərimizdən çox səmimi və mehriban cavablar almışam və bugün mən eTwinner kimi özümü göstərə bilmişəmsə, bu siz səfirlərin sayəsindədir. Allah sizi qorusun. Düşünürəm ki, Azərbaycan təhsilində danılmaz rolunuz var. Natıma xanım, deyəsən biz bitirdik. Təşəkkür edirəm sizə xanımlar. Əslində, mən də sizi digər müəllimlər kimi diqqətlə, həvəslə, maraqla dinləyirəm, izləyirəm. Bəzi məqamlar var ki, həqiqətən də çox vacibdir. Onlara çox diqqət etmək lazımdır. Mən düşünürəm ki, sizin təqdimatınız nəinki eTwinning layihəsi üçün nəzərdə tutulan internet təhlükəsizliyi, ümumiyyətlə internetdə olan, internetdən istifadə edən, sosial şəbəkələrdə yəni fəallıq göstərən hər bir kəsə aiddir. Eləcə də mənim özümə də maraqlı məqamlar oldu ki, yəni qeyd etdiyiniz məqamlar var ki, mənə də maraqlı gəldi. eTwinning-də davranış qaydaları necə olmalıdır? Bizim əslində mövzumuz, toxunacağımız mövzu bu idi ki, biz nə etməliyik? Bu sual nəyə görə bugün müzakirə olundu? Çünki xanımlar qeyd etdilər ki, layihəni bitirdikdən sonra biz onun üçün müraciət nişanı almaq üçün layihəmizi qiymətləndirməyə təqdim etdiyimiz zaman qiymətləndirmə meyarlarından biri də məhz eTwinning layihəsi çərçivəsində internet təhlükəsizliyinin necə qorunması, yəni necə aparılması qaydalarına riayət olunmağı yoxlanılır. Burada hər bir material, çünki bilirsiniz ki, platformada aparılan hər bir iş video, şəkil, sənəd şəklində, yəni sənəd növləri var ki, Word, file formatında, Excel formatında, PDF formatında olan materialların yüklənməsində şagirdlərin üz görüntüsündən tutmuş, onların videolarda gördüyü işlər zamanı, görüntüsü, bütün bunlar necə normativlərə uyğun olaraq yerinə yetirilirsə, qiymətləndirmədə də məhz bu meyar nəzərə alınır. Ona görə çox xahiş olunur, həm yeni qoşulan eTwinner-lər, ümumiyyətlə layihədə fəaliyyət göstərən müəllimlər, bu son müddətdə, son günlərdə, ümumiyyətlə son dövrlərdə bu daha çox aktuallıq kəsb edir. Xahiş edərdik ki, xanımların təqdim etdikləri materialları, göstərdikləri linklər, yəni layihənin çərçivəsində, platformanın çərçivəsində olan o davranış qaydaları hamısı platformada var. Əvvəlcə onlarla tanış olun. Yəni, gözləməyin ki, sizdən kimsə bunu tələb etsin. Əvvəlcə özünüz tanış olun ki, mən bu işi qururamsa, burada növbəti mərhəliyə keçid edəndə, mən sabahları bunu Milli Keyfiyyət Nişanına təqdim edəndə, məndə qüsur və yaxud da səhv olaraq və yaxud qiymətləndirmədən kənarlaşdırıla biləcək bir meyar varsa, mən mütləq onunla əvvəlcədən tanış olmalıyam. Burada suallar var.
Mən qeyd etmək istəyirəm, xanımlar, əvvəlası hər ikinizə təşəkkür edirəm möhtəşəm təqdimatınız üçün. Düşünürəm ki, sizin bu materialı izləməyənlər sonradan video yazısını izləyəcəklər, bəhrələnəcəklər. Çünki həm müəllimlər üçün faydası olduğunu, eyni zamanda o layihədə işləyən, müəllimlərlə bərabər çalışan şagirdlərin valideynləri üçün də bu məlumatlar faydalıdır. Çünki valideyn də bir növ layihənin bir hissəsidir. Valideynlər də burada istər-istəməz əmək qoyur, sərf edir öz vaxtlarını, enerjilərini və onların da bu qaydaları bilməsi əhəmiyyətlidir. Mənim övladım filan layihədə işləyir və uğurludur. Sizin paylaşmadığınız üzünü, o deyək, tutqun şəkildə paylaşdığınız şəkili valideynlər rahatlıqla açıq üzdən paylaşırlar. Yəni, bunları gözləmirlər. Bəlkə də məlumatsızdırlar, onunla bağlayıram. Amma sizin bu webinarınızı izləsələr, hər halda onlar da bundan bir nəticə çıxararaq növbəti işlərində bu qaydalara riayət etməyə nəzərdə tutarlar. Layihələrdə, bu sualı oxumaq istəyirəm. Layihələrdə həmkar şagirdlərin üzlərinin açıq olması bütün ölkəyə aiddir, yəni bütün ölkələrə aiddir, yoxsa yalnız Azərbaycana? Bununla bağlı istəyərdim, kim sualı cavablandırmaq istəyirsə, buyursun. Məncə, hər ikimiz cavablandıra bilərik. Buyurun. Öncə icazə versin, Köm xan, mən deyərdim. İstənilən e-twinning daxili olan ölkələr, yəni e-twinning olan ölkələrin hər biri bu kodeksa riayət etməlidir. Çünki bu ümumi Avropa məktəblərində paylaşılan bir kodeksdir. Hər bir layihəyə qoşulan partnyorun daxil etdiyi şagirdlərin üz cizgiləri görsənməməlidir. Çünki bu kodeks bəndidir. Yəni hər birimiz buna riayət etməliyik. Doğrudurmu Köhan? Əlbəttə ki, bəzən olur ki, o paylaşımlarda normalda çəkimlərdə çəkirlər, sonra müəllimlər özləri onun üzünü örtürlər və bəzən olur ki, onlar keyfiyyətə müraciət eləyəndə onlar həmin anda üzlərini örtürlər. Amma biz bir başdan elə, bəri başdan işimizdə ehtiyatı görürük və bir də şəkilləri çəkəndə mənim şagirdlərimin bir yaxşı sözləri var, xoşum gəlir uşaqların. Əslində, mən heç fikir verməmişəm, uşaqlar müşahidə edirlər ki, müəllimə bizim şəkilimizi qulağımızın dibindən çəkir. Yəni, mən çəkəndə elə çəkirəm ki, yəni bu tərəfdən görsənir və heç onun üzünü örtmək də, onu bağlamaq lazım da deyil. Elə çəkirəm ki, uşağın işi görünür, uşağın özü görsənir, amma üzü görsənmir. Mənim şagirdlərim də həmişə deyirlər ki, müəllimə bizim qulağımızın dibindən şəkli çəkir. Belə. Natalan xanım, mən bir çözüm yolu tapmışam. Xüsusi bir tətbiq var ki, adı Zepeto-dur. Zepeto istənilən playbook-dan yüklənə bilər. Video çəkilişi zamanı və çəkiliş zamanı uşağın simasını görür, amma ona bənzər bir avatar qoyur o çəkilişin qarşısına. Çox maraqlı olur. Həm şagird özünə bənzər bir görüntü görür, maraqlı, əyləncəli olur. Həm də paylaşım zamanı kodeksin bəndinə riayət etmiş oluruq. Çox sağ olun, xanımlar. Sualı ətraflı cavablandırdınız. Mən o tətbiqi özüm üçün də mənə maraqlıdır. Mən istəyərdim siz bizim e-twinning Azərbaycan Facebook səhifəsində paylaşdığımız bu görüşün posterinin altında onu qeyd eləyəsiniz. Çünki düşünürəm müəllimlər üçün də rahat olacaq elə bir tətbiqdən istifadə etmək. Çünki bilirik ki, yəni bu həqiqətən vaxt aparan bir şeydir. Şəkilləri çəkmək, onları sonradan redaktə işlərini aparmaq ya videoda. Çünki bununla məşğul olan müəyyən bir şəxs lazımdır. Mənim özümün sualım olacaqdı, həm Könül xanıma, həm İlahə xanıma ki, dərslərdə Könül xanım vurğuladı ki, özü çəkir şəkilləri, yəni layihə işlərində. Bununla məşğul olan kimsə varmı? Siz layihələri icra edirsiniz. Deyək ki, mən də müəllim olmuşam, mən də o sinif otaqlarında bilirəm ki, o bir neçə işi bir arada görmək çətin olur müəllimcə. Düz də eləyirik, yerinə yetiririk, amma ki, həqiqətən də çətin olur. Bu işləri, deyək ki, hansısa bir şagirdə və yaxud ümumiyyətlə bu işlə məşğul olan kimsə olur mu layihə çərçivəsində, yoxsa hamısını özünüz mü yerinə yetirirsiniz? Bütün şəkillər sizdədir, özünüz blur eləyirsiniz. Yoxsa deyək ki, məsəl üçün deyirəm, hansısa bir valideynə və yaxud hansısa aktiv şagirdə tapşırırsınız ki, bu işin öhdəsindən gəlsin. Bu suala cavab verim İlahi müəllim icazəndə. Buyurun. Təşəkkür edirəm. Ümumiyyətlə, biz layihələrdə şagirdləri qeydiyyat eləyəndə iki formada qeydiyyat eləyirik.
Bəzi şagirdlər üzv kimi qeydiyyat edirik. Bəzi şagirdlər olur ki, həmin o şagirdlərimiz çox təcrübəli olur. Yəni, onlar artıq biz neçə ilin etvinirləri, keçən ildən, obri ildən artıq etvinirli üzvüdür deyə və onların müəyyən təcrübəsi var deyə biz həmin şagirdləri yönetici olaraq da qeyd edirik və həmin şagirdlər bir növ digər üzvlərdən fərqli olaraq bəzi funksiyalar onlarda açıq olur. Həmin şagirdlər siniflərdə düzdür, bizə kömək eləyirlər. Amma mən informatika müəllimi olaraq, mənim sinif otağında laborantım olur. Biz kompüter otağında dərs keçirik. Mənim laborantım bəzən mənə kömək edir. Bəzən olur ki, mən özüm çəkirəm onu. Sevərək də işləyirəm uşaqlarımla. Sevərək onların rəsimlərini də çəkirəm. Yəni, uşaqların özləri də öz işlərini sevirlər ki, müəllimi onu təqdim eləsin. Xoşdurlar ki, müəllimi onu çəksin, təqdim eləsin. Yəni, mənim şagirdlərim hər zaman sizlərində də yəqin ki, elədir. Onlar sevirlər, şagirdin işi dəyərləndirilsin bu formada. İlahə xanım, var mı əlavəniz? Buyurun. Var, mütləq var. Əgər biz layihə içərisində əlavə etdiyimiz şagirdlərdən icra kişi kimi seçdiyimiz şagirdlər varsa, adətən görülən işlər, məsələn, videolardır, şəkillərdir, slayd ola bilər və yaxud nəsə kiçik bir iş ola bilər. Hətta presentationlar da ola bilər, təqdimatlar. O zaman həmin o icraçı şagirdləri mən elə seçirəm ki, onların texnoloji bacarıqları, yəni o web alətlərdə çox yaxşı işləsinlər. O işləri onlara yönləndirirəm. O bulur işini, yəni solğunlaşdırma, üz cizgilərini bağlamaq kimi işləri onlar mənə yardımcı olurlar. Amma dərs zamanı, əgər layihəmi dərsdə idarə edirəmsə, o zaman bunu bacaran çox yaxşı bir şagirdə həvalə edirəm ki, özüm də orada müəyyən rol oynayıram. O dərs aparmaq, həmin o e-twinning layihələrini inteqrasiya etmək dərsimə, o zaman mənim fəaliyyətim dayana bilməz. O zaman şagirdlər mənə yardımcı olur. Bir də İlahə müəllimə, bir məsələ də var ki, biz şagirdləri platforma qeydiyyatı ilə bağlı, bəzi biz müəllimlər həm birinci sinifə dərs deyirik, həm 11-ci sinifə dərs deyirik. Biz aşağı sinifə dərs dediyimiz zaman, əgər layihədə şagirdlərin yaşları azdırsa, birinci sinif, ikinci sinif, üçüncü sinif isə biz onu portalda qeydiyyatdan keçirmirik. Lakin artıq şagirdin yaşı çoxdursa, şagird 4-də oxuyur, 5-də oxuyursa, 6-da oxuyursa artıq şagirdi biz portaldan qeydiyyatdan keçirdirik. Yəni yaşları azdırsa bizə onları portaldan qeydiyyatdan keçirməyə ehtiyac yoxdur bu formada. Bunu da vurğulayım xüsusilə. Çox sağ olun hanımlar. Burada bir sual da var. Soruşurlar ki, maska taxsalar olar. Yəni sonradan artıq iş görülməmə vaxt yəqin baxımından soruşulur bu. Avatar yaradırıqsa maska da olar məncə, amma mən tərcih etməzdim. Pandemiya vaxtı yadımdadır. Biz o işlərdə biraz deyək ki, vaxtımızın o işini ona həsr elədiyimiz vaxtın qarşısı alındı. Çünki uşaqlar maskada olurdular. O baxımdan çətinlik olmurdu. Hər kəs öz maskasında oldu. Hətta yadımda da uşaqlar maraqlı maskalar taxırdılar. Fərqli-fərqli bir-birlərinə, yəni əyləncəli görüntülü, cizgi film qəhrəmanları ilə bağlı, yaxud da nəsə bir mesaj ötürəcək, ya layihənin adı ilə bağlı nəsə maskalar taxırdılar ki, sırf e-twinning layihəsində olduqlarını göstərmək üçün. Amma təbii ki, maska da taxmaq olar. Yəni, bu da sizin işinizi bir növ asanlaşdıracaq. Düşünürəm ki, bugünkü görüşümüz faydalı oldu. Həm İlahə xanıma, həm Könül xanıma təqdimatları üçün, vaxtları üçün təşəkkür etmək istəyirəm. Sonda sözünüz varsa İlahə xanım, buyurun, mesajınız varsa. Təşəkkür etmək istərdi, əlbəttə. Dəvətiniz üçün təşəkkür edirəm. Məncə, e-twinner olmaq çox böyük qürurdur. Ümid edirəm, bizim fəaliyyətimiz davamlı olacaq. Biz elə bu cür görüşlərdə çox iştirak edəcəyik. Sonsuz təşəkkürümü bildirim. Mən də təşəkkür edirəm. Natıma qalın, mən də təşəkkür edirəm və son olaraq bildirmək istəyirəm ki, real həyatda baş verən bütün təhlükələr doğru ilə yalanın arasında necə bir fərq varsa, virtual aləmdə də doğru və doğru olmayan arasında fərq eynidir. Yəni, bunu biz heç vaxt unutmayaq. Əsas önəmli olan budur. Düzgün vurğulayırsınız. Çox sağ olun.
Mən təşəkkür edirəm bizi izləyən hər bir kəsə, vaxtını ayırıb həftə sonu bizimlə olanlara. Yəni ki, bu görüşün ümid edirəm müəllimlər üçün, valideynlər üçün, eyni zamanda şagirdlər üçün də faydası olacağına əminəm. Bildirmək istəyirəm ki, görüşümüzün video yazısı paylaşılacaq, səhifəmizdə olacaq. Sonradan izləmək istəyən olarsa, təbii ki, izləyib müəyyən məlumatları əldə edə bilər. Gələn həftədə görüşümüz olacaq. O da həmçinin eyni mövzuya e-clinikdə baş verən yeniliklərlə bağlı olacaq. Təqdimatçıları hələ təqdim etmək istəmirəm. Həftə ərzində biləcəksiniz. Hər birinizə xoş həftə sonu arz edirəm. Vaxtınız və zəhmətiniz, əziyyətiniz üçün təşəkkür edirəm. Sağ olun. İyi həftə sonunu keçirtməyə arzusuyla.